Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın pilotsuz uçuş aparatları kameraları Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətinin döyüş mövqelerini kütləvi şəkildə tərk etməsini qeydə alıb. Oxu24.com bu barədə Calibir Aza istinadən xəbər verir. Həmin kadrları təqdim edirik ki, Allah ordumuza kömək olsun. Amin.